Dayın evde ol ola. Saranı görüşe çağırırsan. Abursuz. Deyəsən mən ondan danışmaq olacaq. Bəs yerdən güclü olan budur. Gələndə də qızın şəklini bir də saçını kəs gətir. Rəna, neynirsən sən? Yenə hələ bir söz deyər eləyir, əlindən xata çıxan qurbağa donub çıx git. Gedərəm buralara. Bir qadın serialı sabah saat 19:15-də.